Ermənilər artıq bir neçə müddətdir ki, qafanda aeroportun işləməməsi, daha doğrusu işləyə bilməməsinin günahkarını axtarırlar. Məsələnin ilk başında isə Ermənistan hakimiyyətini ittiham edən ermənilər bir müddətdir ki, hədəf olaraq Azərbaycanı göstərirlər və iddia edirlər ki, Qafan havalimanının işləməməsinin əsas səbəbkarı Azərbaycandır. Bunu da onunla əsaslandırırlar ki, güya Azərbaycan Qafan havalimanının cəmi 200 metrliyində post qurub və oradan təyyarələrin uçuşuna mane olur. Lakin bu maneçiliyin nə cür həyata keçirdiyi deyilmir. Amma iki həftədir ki, necə deyərlər, həmin maneçiliyi də tapdılar. Belə ki, erməni tərəfi iddia edir ki, Azərbaycan davamlı olaraq Qafan aeroportunu atəşə tutur. Hətta dünən güya Azərbaycan ordusu Laçın rayonunun Ağkənd kəndi istiqamətində aeroporta atəş açıb. Üç güllədən ikisi havalimanının gəlişi zalı və dispetçer otaqlarına dəyib. Nəticədə əmlaka ziyan vurub. Aydın məsələdir ki, bütün bunların hamısı yalan və uydurmadır. Çünki Azərbaycan hələ 44 günlük müharibə zamanı Gəncə, Mingəçevir, Bərdə və Tərtər rayonları raketlə vurulan zaman belə ermənilərin heç bir mülki obyektinə adekvat zərbə endirmədi. Çünki Azərbaycan üçün legitim hədəflər yalnız və yalnız hərbi obyektlərdir. Ona görə də ermənilər özləri müxtəlif təxribatlar törədərək günahı Azərbaycanın üzərinə atmağa çalışırlar. Nəhayət ermənilərdən bəziləri buna da çıxış yolu tapdılar. Onlardan biri politoloq Edgar Elbakyandır. O təklif edir ki, Ermənistan dərhal Laçın rayonunu azad etməlidir. Ermənistan ordusu vaxt gözləmədən Laçını götürməlidir. Nə qədər ki, Laçın götürülməyib, Ermənistana və Zəngəzura dicliyi olmayacaq. Bu fikirlər Edgar Elbakyana məxsusdur. Lakin bu ağıl torbaları hələ də başa düşmək istəmirlər ki, daha o dövrlər keçdi, o əyyamlar da bitdi. İndi nə Azərbaycan həmin Azərbaycandır, nə də ordumuz həmin ordudur. Əgər erməni tərəfi Laçın tərəfdən hər hansı bir təxribata əl atarsa, onun cavabını layiqincə və lazımca alır. Necə ki, digər ərazilərimizdə ermənilər törətdikləri təxribatın cavabını misli ilə alırlar.